Dekabrın 26-sında Fransanın Azərbaycandakı səfiri Amboyon Xarici İşlər Nazirliyinə çağırılıb. Bu barədə Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd edilib ki, Fransa səfirinin iki əməkdaşının diplomatik statuslarına uyğun olmayan və diplomatik əlaqələr haqqında 1961-ci il Viyana Konvensiyasından ziddiyyət təşkil edən fəaliyyətinə görə Azərbaycan hökuməti tərəfindən persona non grata elan olunduğu Fransa səfirinin diqqətinə çatdırılıb. Həmin şəxslərin 48 saat ərzində Azərbaycan ərazisini tərk etməsi tələb edilib və Xarici İşlər Nazirliyinin müvafiq notası Fransa səfirinə təqdim edilib.